İmişli rayon icra hakimiyyəti icra başçısı William Hacıyev barəsində yayılan məlumatlara münasibət bildirib. Qafqaz Info-ya daxil olan açıqlamada bildirilir ki, məlumatların heç biri həqiqətə uyğun deyil. William Hacıyevin mülk və digər adları çəkilən ölkələrdə heç bir biznesi və əmlakı yoxdur. Hətta o, İmişlidə şəkər zavodunda ailələr üçün tikilmiş yataqxanada ailəsi ilə birlikdə aylıq 124 manat kirayə haqqı ödəməklə yaşayır. Həbib müntəzirdən bu sadaladıqlarının faktlarla göstərilməsini tələb edirik. Əks halda onun haqqında hüquq mühafizə orqanlarına və məhkəməyə kəskin şikayətlərimizi bildirəcəyik, deyə açıqlamada qeyd olunub. Qeyd edək ki, sosial şəbəkələrdə yayılan məlumatlarda İmişli rayon icra hakimiyyətinin başçısı William Hacıyevin sərvəti olmasına dair siyasi paylaşıb. O, icra başçısının Bakıda, Gəncədə, Qazaxıstanda, Dubayda milyonluq biznesinin olduğunu iddia edib.